ailə ictimaiyyət arasında böyük övlad qazanıb. Həkimlər üzrün, ondan sonra rəhbərliyi fəaliyyəti həm ictimaiyyət arasında, həm dövlət arasında, həm də digər qeyri hökumətlər təşkilatı arasında çox qiymətləndirilir. O baxımdan biz gəldik sizə rəhbərliyi ilə görüşək, həm də klinik üzrə tanış olaq. Bildiyimiz kimi biz Yeni İctimai Nəzarət Təşkilatının Respublika sədri Ramil Şükürovu göstərişi ilə biz bugün Sabirabad Klinikasındayıq. Həqiqətən də Sabirabad Klinikası binanın özü və binanın içərisində olan görüntüləri müasir standartlara uyğundur. Klinikanın rəhbərliyi və eyni zamanda klinikada fəaliyyət göstərən mütəxəssislər hamısı rayonumuzda fəaliyyət göstərən hal-hazırda diqqət mərkəzində olan, dövlət başçımız Cənab İlham Əliyevin diqqət mərkəzində olan şəhid ailələri və 2-ci Qarabağ qazilərdən göstərilən xidmətlərə görə Sabirabad klinikası daha öndədir. Bugünləri bilirsiniz ki, bir sıra rayonlarda özəl klinikalar fəaliyyət göstərir və eyni zamanda Sabirabad rayonunda bir neçə özəl klinikalar fəaliyyət göstərir. Və bu özəl klinikalar içərisində Sabirabad klinikasının reytingi daha üstündür. Bizim ictimaiyyət arasında apardığımız sorğu və eyni zamanda bu klinikanın şəhid ailələrinə pulsuz xidməti, kartlar verilməsi. Bu baxımdan da Yeni İctimai Nəzarət Şurası rəhbəri Ramil Şükürov Sabirabad klinikasına inşallah gələndə özü də gələcək bura. Amma gəlməmişdə qalan bizə tapşırdı ki, Kamal doktoru Fəxri Fərmanla Zəfər günü münasibətinə Fəxri Fərmanla mükafatlandırsın. Və bu, mənəvi cəhətdən bir dəstəkdir. İkinci Qarabağ 2021-2021-ci il dövlət proqramında nəzərə tutulmuş əsas məsələlər artıq Qarabağda torpaqlarımızın azad olunmasından sonra Qarabağda quruculuq işlərdir və bu quruculuq işlərindən dəstək olaraq Sabirabad klinikası da xalqımıza xidmət göstərir və elə bir xidmət göstərir ki, artıq həm şəhid ailələri və eyni zamanda 2-ci Qarabağ qaziləri narazılıq eləyirlər. Sadıqlı Kamal doktor, klinikanın rəhbəridir, direktorudur. Ona demək, Yeni İctimai Nəzarət olaraq ona Zəfər günü münasibəti ilə təbrik edir və biz də sizi təbrik edirik. Uğurlarınız bu olsun, Kamal doktor. Allah sizi var məsi, təbrik edirəm. Buyurun. Neçə gəlmə söz demək istəyirəm. Çox sağ olsun bizə diqqət artıqlarına görə. Əslində, bu bizim mənəvi borcumuz, insanlıq borcumuzdur. Biz əlimizdən gəldiyincə, bütün millətimizə, vətənimizin övladlarına, hər bir şəxsə bu xidməti göstərməkdən şərəf duyuruq. Həqiqətən də, çünki o insanlar ki, vətən yolunda canlarından keçmişlər, onlar üçün yəni, bu şərəfli yolu getmək qismət olub. Bizim də boyumuzun borcudur ki, həm daim onların və onların əmanətlərinin daim qulluğunda, xidmətində olaq. Yəni, bu bir neçə nəfər deyil, hələ ki, bir neçə nəfərə kartlar təqdim olunub. Yəni, qeyd etsələr və yaxud da bizim əvvəlcədən məlumatımız olsa ki, bir şəhid ailəsi, şəhid yaxını və yaxud da qazilərimizdən hər hansı biri bizə yaxınlaşıb və hansısa müayinələrdən istifadə edib. Əlbəttə ki, əlimizdən gəldiyincə onların qulluğunda duracaq, əlimizdən gəldiyincə onlara bütün dəstəyimizi göstərəcək və bu bizim bir insanlıq borcumuzdur, bir həkimlik borcumuzdur. Biz bu ağ xalatı geyinmişik, ona görə ki, bütün insanların qayğısına qalaq, əl-xüsusda şəhid ailələri və qazilərimizin, yəni, bunlar bizim vətənin bizə bir əmanətidir, gözümüzün üstündə yerlər var, bütün əlimizdən gələn yardım etməyə də hazırıq. Tək o deyil ki, nəyinsə müqabilində, biz heç bir təməmmə olmadan bunların qulluğunu durmağa daimi borcluyuq. Çox sağ olun. Sözü verirəm, şəhid atası Səfər, Həsənov Səfər kişiyə mükəmmədə öz sözləyirsin. Həkim, çox sağ olun ki, birə-bir. Humanist aklımatı bilirsiniz. Allah sizin köməkiniz olsun. Çox minnətdarıq. Sağ olun. Mən salamlayıram hər birinizi Sabirabad klinikası adından. Özümü təqdim edin. Mən Sadıqova Həmidə Sabirabad klinikasında baş həkim vəzifəsində çalışıram. Eyni zamanda
həkim laborantam. Klinikamızın bəzi şöbələri haqqında məlumat vermək istəyərdim. İzninizlə sizi bir-bir klinikamızın xidmətləri ilə tanış edim. Klinikamızda stomatoloq da fəaliyyət göstərir. Hal-hazırda Yasin doktor iş başındadır. Həkimimizə mane olmayaq. Müayinə otaqlarından fizioterapiya otağı var. Hal-hazırda elektroforez və masaj kimi müayinələr həyata keçirilir. Klinikada bayaq bulunduğum kimi nevropatoloq müayinəsi həyata keçirilir. Nevropatoloq eyni zamanda EEG, elektroensefaloqram adında müayinə aparır. Bu da otaqda. Buyurun otaqdan tanış ola bilərsiniz. Aparatımız sıfır cihazdır. Hal-hazırda prosedur otağının önündəyik. Prosedur otağında bütün manipulyasiyalar, bildiyiniz kimi sistem qiymələr həyata keçirilir. Buyurun otağını tanış olun. Hal-hazırda pasiyent içəridədir və ona sistem götürülür. Hal-hazırda biz ultrasəs müayinəsi, yəni hamının tanıdığı UZI müayinəsi otağının qarşısındayıq. Klinikamızda, Zəhrabat Klinikasında bütün ultrasəs müayinəsi həyata keçirilir. Hal-hazırda xanımlarımız qeydiyyat işi ilə məşğuldur. Burada bizim qeydiyyat şöbəmizdir. Klinikasında ən son modelli cihazlar vasitəsilə laborator müayinələr aparır. İstərdim sizi yaxından laborator müayinələrimizlə tanış edin. Buramızda laborator xidmətlər, laboratoriya daxilində aparır. Hər şey sistemli şəkildədir. Sistem formasında daxil olur analizlər, qeydiyyatdan keçir, kompüterə daxil olur. Bütün cihazlar da işləndikdən sonra kalkulogramma, laxtalanma cihazı, mikroskopiya, biokimyəvi analizlər, bu tərəfdə qanın ölümü analizatoru, infeksiyalar hamısı gördüyünüz kimi sıfır cihazlar vasitəsilə işlənilir. Sistemə daxil olunur, daxil olduqdan sonra təsdiqlənir və xəstələrə verilir. Yəni, qısa laboratoriyamız haqqında bu qədər. Bakıdan gəlmiş peşəkar ginekoloq fəaliyyət göstərir. Hal-hazırda həkim iş başındadır. Buyurun, həkimlə tanış olar. Hər cür ginekoloji proseslər həkimimiz Fatma xanım müayinələr vasitəsilə həyata keçirilir. Klinikamızın fəaliyyəti haqqında, həkimlərimizin peşəkarlığı haqqında sadalamaqla bitməz. Klinikamızda pediatr, nefroloq, uroloq-androloq kimi digər ixtisaslı peşəkar həkimlər də fəaliyyət göstərirlər. Onlar hamısı Bakıdan dəvət olunmuşlar. Buyurun, siz də klinikamızda bütün xidmət sahələrindən yararlanın.